Evdə otura-otura pul qazan. Bu necə baş verir? Əsasən xanımlar bu işi yaxşı bacarır, onlayn şəkildə evdən işləyirlər. Və bizim də sizə təklifimiz nədir? Bu gördüyünüz qablaşmalar 30 milli qablaşmalardır. Və əgər ətirdən anlayışınız yoxdursa, biz bu ətirləri özümüz sizin üçün hazır vəziyyətdə doldururuq. Bu şəkildə. Bu gördüyünüz kimi bahalı qablaşmadır. Bu şəkildə sprey də super işləyir. Həmçinin rezbavoydu və açılıb bağlanmır, axıtmır, çox möhkəm, gözəl qablaşmalardır. Və bu qablaşmalar 30 ədəd ətir 300 manata rahat bir şəkildə hazırlayırıq. Seçmə ətirlər, hamısı deluxe və yaxud da orta keyfiyyətli olan ətirlər olur. Ən xod gedən, ən çox satılan, ən necə deyim, ətir deyəndə ağla ilk hansı ətirlər gəlirsə, o ətirlərdən hazırlayırıq. Və bu sizin seçiminiz də ola bilər. Məsəl üçün bizə bir siyahı kimi göndərə bilərsiniz ki, bəs bu ətirlərdən hazırlayın. Və yaxud da siz anlayışınız yoxdursa, biz özümüz seçə bilərik ətirləri, bayaq dediyim kimi, xatıboy ətirlərdən. Qadın kişi özünüz seçəcəksiniz ki, misal üçün, neçəsi qadın olsun, neçəsi kişi olsun, yəni onu danışacağıq. Və salam, bu şəkildə Allahın izni ilə onlayn şəkildə ətir sata biləcəksiniz. Kim əgər bu işə qoşulmaq istəyirsə, yəni 300 manatla Allahın izni ilə başlaya bilər. İnşaatçılar, Memar Əcəmi və yaxud da Bakıxanov filiallarına istəsəz gələ bilərsiniz, istəsəz isə əlaqə saxlaya bilərsiniz, biz göndərərik.